Və günə doğru onu izləyirsiniz. Bir xəbərimiz var, nəzərinizdə olsun. Tətildən yararlana bilərsiniz, indi həftə sonundan yararlana bilərsiniz. Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsi ilə Nizami Kino Mərkəzinin birgə təşkilatçılığı və nəticədə nə olur? Cəfər Cabarlı adına Azərbaycan Film Kino Studiyasının dəstəyinə Milli Kino Günləri keçirilir. İyunun 14-də dünəndən başlayıb start verilib, tədbir də keçirilib, çıxış edənlər var idi və tədbir, yəni 15 iyun Milli Qurtuluş Günü ərəfəsində təsadüf etdiyindən məhz Ulu Öndər Heydər Əliyevə həsr olunmuş Əbədiyyətə Gedən Yol adlı sənədli filmi də nümayiş etdiriblər. Daha sonra bir sıra beynəlxalq mükafatlar qazanmış Axınla Aşağı Milli filminə baxıblar. Bir ay davam eləyəcək bu layihə Milli Kino Günləri nəzərinizdə olsun, izləyə bilərsiniz, ətrafı məlumatı da öyrənə bilərsiniz. Filmlərin nümayişi 15 iyun Milli Qurtuluş gününün ərəfəsində məhz geniş kütlənin Azərbaycanın tarixini əks etdirən milli qəhrəmanlarımızın həyatından bəhs edən filmlərin geniş kütləyə təqdim olunması məqsədi daşıyır. Layihənin əsasında Azərbaycan tamaşaçısına təmənnasız olaraq bir ay ərzində Azərbaycan filmin yeni filmlərini təqdim edəcəyik. Filmi izləmək istəyənlər kinoteatr məlumat mərkəzinə zəng eləyib seansların vaxtında öyrənə bilərlər.